Erdoğan'ın sülh çağırışında yeni olan heç nə yoxdur. 44 günlük müharibənin bitdiyi gündən etibarən Türkiyə Prezidenti Ermənistanın hər iki ölkənin ərazi bütövlüyünü tanıyacağı təqdirdə və işğalçı niyyətinə son qoyacağı halda əməkdaşlığa hazır olduqlarını və bu əməkdaşlığın daha geniş altılıq formatında icra olunaraq bütövlükdə bölgə üçün əlverişli geosiyasi mühit yaradacağını dəfələrlə bildirmişdi. Mətbuat az xəbər verir ki, bu açıqlamanı politoloq Zürriyə Qarayev edib. Onun sözlərinə görə bugün bölgəyə Avropa İttifaqının da uğurlu addımlarla daxil olması faktoru həm Gürcüstanı, həm də Ermənistanı platformaya qoşulmağa vadar edir. Bəhs etdiyimiz platformada Rusiyanın yer almasına baxmayaraq, müvafiq bölgədə münaqişələrin aradan qalxması və sülhün bərqərar olmasında bütövlükdə Qərb maraqlıdır. Çünki İrəvanın üzünü tamamilə qərb tutmaqdan çəkindirən, iki masada əyləşmə siyasətinə vadar edən bu ölkənin iqtisadi çöküşü ucbatından Rusiyanın vasalına çevrilməsidir. Altılıq platformanın hədəfləri icra olunarsa, Ermənistan blokada vəziyyətindən çıxar, ticarət dövriyyəsi artar, iqtisadiyyatı dirçələr və nəticə itibarilə Rusiyadan asılılığını aradan qaldırar. Beləcə, Avropa İttifaqı regionda təsir rıçağı sadəcə Ermənistan olan Rusiyanın mövqeyini tamamilə itirməsi nəticəsində öz maraqlarını daha rahat təmin etmiş olar. Rəsmi Tiflis üçün də Avropa İttifaqının bölgəyə daxil olması ehtimaldır. Çünki altılıq platformada Rusiyanın yer alması və digər dövlətlərə nəzərən Gürcüstanın tək qalması onun platformada iştirakını əngəlləyirdi. Politoloq qeyd etdi ki, bölgədə sülhün deyil. Əbədi münaqişə ocaqlarının var olmasından yana olan Rusiya məruz qaldığı sanksiyalar və pandemiya nəticəsində zəifləyən iqtisadiyyatı timsalında, üstəlik Ermənistanı öz orbitində saxlamaq məqsədi ilə birbaşa quru yol əlaqəsinin yaranması üçün altılıq platformaya qatılmaq məcburiyyətindədir. Zürriyə Qarayeva deyir ki, təbii ki, burada Türkiyənin diktə edici aktyor olması amili də göz ardı edilməməlidir. Bəs İranın mövqeyi necədir? İrana gəldikdə isə İslam Respublikası bu platformada ABŞ-ın aparıcı rol almamasından məmnun olsa da Türkiyənin bölgədə aparıcı aktora çevrilməsi. Azərbaycanın qərb sərhədlərinin bütövlüyünü təmin etdikdən sonra cənub sərhədləri ilə bağlı düşünə bilməsi ehtimalı əlbəttə ki, rəsmi Tehranı narahat edir. Elə ona görə də İran Türkiyənin təklifindən ay yarım sonra 1+3 formatının ideyasını ortaya atdı. Qısası, Paşinyan hakimiyyəti Ermənistanı Rusiyadan uzaqlaşdırıb, Türkiyə üzərindən qərbə yaxınlaşdırmaq baxımından olduqca real şans qazanmış kimi görünür. Bu şansdan yararlanmaq üçünsə, rəsmi İrəvanın Rusiyadan gələcək təzyiqləri dəf etməyə hazır olması vacibdir. Ermənistanın şansını düzgün istifadə edəcəyi təqdirdə isə dəyişikliklər Qafqazda çox yaxında yeni geosiyasi arxitekturdan xəbər verir.